الله الرحمن الرحيم قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين صدق الله العلي العظيم عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم الله بندلري أول أزمي سورة سيزلري إلهي تقوية إلهي نظام انتظامات Allah bəyənən düşüncələrə sahib olub, Allah bəyənən kimi əməl etməyə dəvət və vəsiyyət edirəm. Xanım Zəhra ətirli cüməniz mübarək olsun inşallah. Allah təbarək və təala dünyada Peyğəmbər və Əhl-i Beytinin ziyarətin, ahirətdə şəfaətin əlimizdən almasın inşallah. Allah zəmanə imamının zuhurin təzil eləsin. Hər yerdə çətinliyi olan mümin, mümini ilə bahəm, məscid əhlinin də bütün çətinliklərin, maddi və mənəvi çətinliklərin, asanlıqla əvəz eləsin inşallah. Mən bu xütbədə çox eşidibsiz fədək məsələsi, xanım Zəhra salamun əleyhanın fədək məsələsi. Və xanımın məşhur bir xütbəsi var, fədək xütbəsi, fədəkiyyə. Bu fədək nədir? Deyirik fədək, xanım Zəhra fədəki istədi, fədək davasını elədi xilafətlə. Yəni, məqsəd fədəkidir, yoxsa məsələ ayrı məsələ idi. Bu fədəkiyə xütbəsini oxuyacam və arasında bəzi sözləri, lazımı sözləri ərz edəcəm inşallah. Allah mənə demək və əməl etmək tofiqatı versin sizə də inşallah. Eşidib, dərk edib əməl etmək tofiqatın inşallah lütf eləsin. Diqqətimiz olsun, fədək nədir? Fədək? Yaqut Həməvinin Mocəmül Büldan kitabı var. Oradan götürmüşəm bunu. Hicazda yazır ki, Hicazda bir vahədir. Mədiniyədək 2 ya 3 gün yolu vardı. Piyada yolu Mədinədən çıxsan, Hicaz istiqamətinə, Məkkə istiqamətinə 2 ya 3 günə çata bilərsən. Bilirsən, 450 kilometr Məkkə ilə Mədinənin arasıdır. O döyüşsüz və ordu çəkmədən Peyğəmbərə həvalə olunmuş yerlərdəndir. Yahudilərlə Peyğəmbər salavatullah əleyh və salamu əleyh və alə əhl-i beyti ilə əcməyin Peyğəmbərimiz Yahudilərlə dava eləyəndə bəzi şeylər qənimət götürüb, amma bəzi şeylər var, buna deyirlər fəy, fəy. Quran fəy deyir, ya fəy deyir. Buna deyirlər davasız əldə olunan qənimət. Peyğəmbərə bu özünə şəxsən verilən bir bağdır, bir sahədir. Buna görə fey, fəy, neçə cür oxuyurlar bunu deyirlər. Döyüşsüz və ordu çəkmədən Peyğəmbərə bağışlanan yerdir. Qurani Kərimdə bəli, bir ayə ərz edəcəm sizlərə inşallah. Surəyi Həşr ayə 7. Bu həmin ayədir. Ayəni əvvəlcə oxumuşam birazın, ərəbisin, vaxt itirmədən mənasına keçirik. Mərhum ustad Məhmud Şəhabinin Ədvar-ı Fiq kitabının 3-cü cildində eyni ilə bu ayənin təfsiri bu cür verilir. Buna əsasən bulaqlar və xurma bağları ilə dolu olan fədək hicrətin 7-ci ilində döyüşsüz və ordu çəkmədən əldə edildiyi üçün Allahın fey şəklində ayə belədir. Öz Peyğəmbərinə, şəhər əhalisinin mallarından aid etdiyi mallar Allaha. İndi görək o mal ki, Peyğəmbərə verildi, o kimindir? Allah Quran-ı Kərimdə Həşr surəsinin 7-ci ayəsində buyurur. Allaha, Peyğəmbərə, Peyğəmbərin yaxın qohumlarına, yetimlərə, yoxsullara və yolda qalanlara məxsusdur. Bu, ona görədir ki, içərinizdə olan varlılar arasında əldən ələ düşən bir sərvət olmasın. O fəyi əgər versələr, məsələn, düşər bir varlının əlinə, onun əlinə düşməsin. Allah Teala buyurur ki, bu Peyğəmbərə, Peyğəmbərin qohumlarına, yolda qalanlara, yetimlərə, miskinlərə, yoxsullara məxsusdur. Peyğəmbər sizə hər nə gətirsə, onu götürün. Tutun və Peyğəmbər hər nəyi sizə qadağan eləsə, ondan imtina eləyin.
Peyğəmbər Allah Taala Həşr surəsinin 7-ci ayəsində buyurur. Peyğəmbər sizə nəyi gətiribsə, onu götürün, əks eləyin. Məsələn, peyğəmbər namaz gətirib, namazı götürün. Peyğəmbər şərabı qadağan eləyib, atın. Peyğəmbər qumarı qadağan eləyib, atın. Peyğəmbər musiqini qadağan eləyib, atın. Peyğəmbər yalan danışmanı qadağan eləyib, atın. Peyğəmbər hicabsızlığı qadağan eləyib, atın. Peyğəmbər nə gətirib, onu götürün. Atdıqlarını da atın. Yadınızda olsa demişəm bir dəfə, bunun loru dildə bir dənə xırda hədis demişəm, yeri gəldiyirəm. Peyğəmbərimiz bir gün cavanlar peyğəmbərlə görüşdülər. Bir cavanın barmağında cavan oğlanın, xanımlar üçün də qızıl zinət əşyaları. Qızıl üzüyü vardı, peyğəmbər çəkdi qızıl üzüyü, atdı kənara. Peyğəmbər gedəndən sonra cavanlar dedilər, get götür, get götür, qızıl üzüyü götür. Dedi, götürə bilmərəm, peyğəmbər atanı mən götürə bilmərəm. Onu ki, Peyğəmbər atdı, artıq mən onu götürə bilmərəm. O mənim üçün bayaq qızıldı, indi metaldır, adi metal. Qardaşım, bu bir dənə böyük dərsdir. Hansı əmələ ki, əli uzatdın, gördün, Peyğəmbər onu atıb, at. Peyğəmbər götürüb, çünki Peyğəmbərin elmi Allah elmidir. Allahdan qorxun, çünki Allahın əzabı çox şiddətlidir. Ayə, Həşr surəsi 7-ci ayə. Peyğəmbər bu ayəyə əsasən, xalis və xüsusi mülkiyyətinə çevrildi bu bağ Peyğəmbərin. Rəsulullah da birinci deyir Allaha və Peyğəmbərə. Allah bağını inir, verdi Peyğəmbərə. Bu Peyğəmbərə məxsusdur. Peyğəmbər salavatullah aleyh və salamu elə həmin zamanda fədəki Həzrəti Zəhraya bağışladı. Həmin kitabdan, əvvəl ərz edəyim kitabdan. Xanım Zəhraya bağışladı fədək bağını. Və atizəl qorba həqqə ayəsi gəldi. Yaxınlarının da haqqını ver Peyğəmbər ayə gəldi. Peyğəmbər fədəki xanım Zəhraya bağışladı. O həzrətin sonuna dək Həzrəti Fatimənin işçiləri vasitəsilə o bağ idarə olundu. Qeyd eləmək lazımdır ki, bu bəxşiş sultan və rəhbərlərin qeyd şərtsiz şəkildə öz övlad və yaxınlarına bağışladığı bəxşişlərdən deyil. Bəlkə də dəqiq proqram və məqsədlər üzərində olan və Peyğəmbərin uzaq görənliyi ilə bağışlanmış bir bəxşidir. Sultan ola bilər, başqasının haqqını bağışlayar. Şah ola bilər, haram bir şey bağışlayar. Amma bu dəqiq proqramla da ilahi bir proqramdır ki, bu Zəhranın haqqıdır. Elə buna görə də Rəsulullah sallallahu aleyhi və səlləmin həyatı zamanı fədəkdən gələn gəlir azacıq Həzrəti Zəhranın məişət işləri və dolanışıq üçün götürüldükdən sonra əvvəlcə hələ Peyğəmbər diri olanda xanım Zəhranın həyat dolanışıqı üçün oradan gəlir götürülürdü. Bütövlüklə Allahın, Quranın və Peyğəmbərin müəyyən etdiyi yolda xərclənir. Allah istəyən yerlərə xərclənirdi qalan hissəsi. İslam ordusunun silah və minik xərcləri üçün büdcə olurdu həmin bağın gəlirləri ilə. Lakin xəlifə xilafəti qəsb etməyin dalıca kim? Birinci, deyək ki, dünya xəlifə kimi tanıtdırdı, Əbu Quhafə. Əbu Bəkir xilafəti qəsb etməyin dalıca fədəyin Həzrəti Fatimənin işçilərində qalmasını məsləhət görmədi. Elə oturan kimi yerində dedi ki, fədəy alınsın. Xanım Zəhra ki, orada işçiləri qoymuşdu, onların əlindən alındı. Odur ki, öz haqqı batildən ayırma tədbiri ilə o Həzrətin işçiləri fədəydən çıxarıldı və mülk müsadirə edildi. Güya İslam dövləti tərəfindən müsadirə edildi. Yeri gəlmişkən bütün bu hadisələri təəssüb gümanı beyinlərində silinsin deyə Mötəzili məzhəbindən olan İbn Əbil Hədid Şafiinin dilindən nəql edirik. Ola bilər mən buradan deyəndə deyələr ki, şiədir təəssüb keçdiyindən belə deyir, amma İbn Əbil Hədid hətta Nəhcübəlağiyə şərh yazıb əhli təsənni alimidir. Baxmayaraq Nəhcübəlağını şərh elədiyinə görə əhli təsənnilər də bundan xoşu gəlmir. Orada haqq sözlər dediyinə görə bəzi söz yox, xəyanətlər də olub, amma mötəzilədəndir, əhli təsənni məzhəbindəndir, o yazır, Şafii məzhəbindəndir, üzr istəyirəm. İbn Əbil Hədid Nəhcülbəlağənin şərhinin 16-cı cildində 45-ci məktubun Nəhcülbəlağəyə əleyhissalamın Nəhcülbəlağəsinin şərh yazıb bu kişi. 45-ci məktubun Həzrəti Əmir əleyhissalamın Osman İbni Hənifə məktubunun şərhində yazır. Hədislər və xəbərlər əhli hədisin, əhli sünnənin sözləri və kitablarındandır. Biz özümüzlə nə şiə kitablarından, nə də ricallarından bir söz deməyi burada sizə söz verir ki, öz kitablarımızdan demirik.
Bununla belə İbn Əbil Hədidi Şiya olmaqda ittiham eləyirlər. Deyirlər elə bu Şiyaymış. Əhli təsənnü deyir. Peyğəmbər dünya o yazır. Peyğəmbər dünyadan köçdükdən sonra baş verən və bizim dediyimiz nə qədər istirab və ixtilaflar varsa, hamısı Əbu Bəkir, Əhməd ibn Əbdüləziz Cəvhərinin Əs-Səqifə və Fədə kitablarında yazdıqlarındandır. Peyğəmbər dünyadan köçdükdən sonra Əbu Bəkirin Fədəkin istifadəsinə qadağa qoymaq üçün qərar vermək xəbəri Fatimiyə çatan kimi xanım Zəhra çadrasını örtdü başına, xanımları və öz qovmunun qızların bir neçəsi ilə birlikdə yola düşdü. Onun hərəkəti və yol yeriməsi Peyğəmbərin yol getməsi ilə çox oxşar idi. Məsciddə Əbu Bəkirin gəldi yanına. Məscid mühacir və ənsarla dolu idi. Pərdə çəkilmişdi. Xanım pərdə çəkdirdi. Keçdi pərdənin arxasına. Onunla olanların arasında Misir kətanından olan ağ bir pərdə asılmışdı. Xanım bir Misir kətanından ağ pərdə astırdı. Söz danışacaq. Əbu Bəkirin o danışdığı yerin arasına. Fatimə yaxıcı bir nalə elədi. Uca bir nalə çəkdi. Vəbəta! Hamının ağlamaq fəryadı eşildi. Xanım Peyğəmbəri səslədi nalə ilə, hamı ucadan ağlamağa başladı. Onların ağlamaqdan ovunmaları üçün bir az fasilə elədi xanım. Sonra buyurdu. Fədək xütbəsini oxuyuram, diqqət eləyin. Sözümü sitayiş, nimət və böyüklüyə hamıdan daha layiqli olan bir kəsin sitayişi ilə başlayıram. Elhamdülillah Rəbbil Aləmin. Verdiyi nimətlərə və buyurduğu ilhama görə Allaha həmd olsun. Bəyənilən və uzun uzadı bir xütbə nəql etmişlər ki, sonunda belə o xütbə uzundur, sonunda xanım buyurur. Allahdan layiq olduğu kimi qorxun və buyurduqlarına buyurduğu kimi əməl edin ki, bəndələrin arasından alimlər Allahdan daha çox qorxar. Siz hardan bilərsiniz? Alim olsaz Allahdan qorxarsınız. Əzəməti və nuruna görə göylərdə və yerdə olan hər nə varsa, hamı yaxınlaşmaq üçün bir vasitə axtardığı Allaha həmd edin. Biz isə Allahın yaratdıqları və ona məxsus olanların arasında Allahın müqəddəs məhəlli və höccətləriyik. Və onun Peyğəmbərinin varisləriyik. Sonra dedi, mən Muhammedin qızı Fatimiyəm. Sallallahu aleyhi və aleyhi və səlləm. Ona görə özümü belə təqdim edirəm ki, biləsiz mən bihudə və boş söz danışmıram. Eşidən qulaqlara müvafiq ürəklərlə dinləyin. Və bu ayəni oxudu. Şübhəsiz ki, sizin üçün öz içinizdən bir peyğəmbər gəldi. Ləqəd cəəkum rəsulun min ənfusikum əzizun əleyhi mə ənittum harisun əleykum bil müminin rəufur rəhim. Tövbə surəsinin 128-ci ayəsini oxudu xanım. Sizin üçün öz içinizdən bir peyğəmbər gəldi ki, sizin çətinliyə düşməyiniz onun üçün ağırdır. Sizin hidayətiniz üçün çox hərisdir. Möminlərə şəfqətli və mehribandır. Əgər insaf gözü ilə baxsanız, atamı öz atalarınızdan üstün, başqalarını deyil, əmim oğlunu, onun qardaşı görərsiniz. İnsafla baxsanız ki, öz atalarınızdan üstün mənim atamdır və o mənim atama qardaş, mənim əmim oğlu Əli idi. İnsafla baxsanız. Sonra Həzrət başqa bir müfəssəl mətləbdən danışaraq sonra dedi, indi siz təsəvvür edirsiniz ki, mənə irs çatmır. Deyirsən ki, Əbu Bəkir, indi deyəcəm onun sözlərini. Sən deyirsən ki, peyğəmbərlərdən irs qalmaz, sənə irs çatmır. Yoxsa onlar cahiliyyət dövrünün hökmünü istəyirlər. Yəqin əhli olanlar üçün Allahdan daha yaxşı hökm edə bilən varmı? Kimdir? Maidə ayə 50-ni oxudu xanım. Baxın, ey müsəlmanlar, atamın mirası məndən zorla alınmalıdırmı? Sual verir xanım. Ey Əbu Quhafənin oğlu, yəni ay Əbu Bəkir, bu necə olur ki, Allah qərar verir, sən öz atandan irs aparırsan, mən isə öz atamdan irs aparmayam. Əcəb təəccüblü işdir. Allah qərar verir, deyir, atid əl-qurba haqqı, yaxınların haqqını verir, atam da verir. Sən deyirsən, sən atandan irs aparmırsan. Məryəm ayə 27. İndi bu işini cilovlayıb saxla ki, həşr günündə sən cavab verəcəksən. Bəli, qiyamətin qopduğu gün batil əhli ziyana uğrayar. Casiyə surəsi 27-ni xanım oxudu. Hər xəbərin müəyyən bir vaxtı var və siz tezliklə biləcəksiniz. Ənam 67-ni oxudu, Quran oxuyur xanım.
Kime xaridici əzab çatacaq və əbədi əzab çatacaq? Hud ayə 39. Fatimə üzünü döndərdi atasının qəbrinə. Dedi, atacan, səndən sonra bəzi işlər və qeylüqallar yarandı. Əgər sən olsaydın baş verməzdi. Sən vəfat edən kimi torpaq və gil örtükləri sənə pərdə olan kimi bəzi kişilər içərilərində olanları bizim üçün aşkar etdilər. Onlar bizi təhqir edərək üzlərini turşutdular. İndi sən qayıbsən, bizim haqqımız qəsb olunur. Xanım şikayətin deyilədi. Deyəcəm, niyə deyir xanım bunları? Əhli təsənnin aliminin çıxışını buraxıblar. Deyir ki, hə, xanım Zəhra bu kişidən biraz narazı gedib. Bayaqları oxudum ki, sizə Peyğəmbərdən hədis, Zəhra kimdən narazı olsa, Allah narazıdır ya yox, birinci xütbənin sonunda. Zəhra kimdən razıdır, Allah ondan razıdır. Bəs sən necə deyərsən ki, Zəhra narazı olandan Allah razıdır? Demək, Allah da narazıdır. Hədisin raviləri deyirlər, o günədək o qədər kişi və qadının ağlamağını görən olmamışdı. Zəhra danışır, hamı ağlayır. Hələ bu qədər kişinin eyni vaxt ağlamağını heç kim görməmişdi. Fatimə sonra məscidin ənsara məxsus olan hissəsinə baxaraq buyurdu. Ey dinin qüvvəti və İslamın mühafizələrinin yerində qalanlar, mühacirlər Peyğəmbərlə Məkkədən Mədiniyə gələnlərdir, ənsar Peyğəmbərə Mədiniyədə kömək eləyənlərdir. İndi xanım ənsarlara üzün tutub deyir. Və özləri də elə o cür olanlar, bu mənə kömək etməkdə süslüyü və mənim haqqıma göz yummaq və zülmün dəf edilməsi barəsində mürgüləmək nə deməkdir? Ax, siz mənim babam Peyğəmbərə kömək eləyibsiniz, indi mənim haqqıma niyə kömək eləmişsiniz? Məgər Rəsulullah buyurmurdu ki, bir adamın hüquq və hörməti onun övladlarında riayət olunmalıdır. Yəni, bir adama hörmət eləyirsənsə, onun övladına hörmət eləməz. Mənim haqqım əldən gedir, xanım şikayət eləyir. Nə tez tələsik bidətlər yaratdınız ki, Peyğəmbər dünyadan köçəcəyi fərzi olunduqda siz də onun dinini öldürməlisiniz. Bəli, canıma and olsun ki, onun ölümü boşluğu doldurula bilməyən böyük bir müsibətdir. Bu müsibətdən yer qaraldı, dağlar titrədi, arzular isə puç oldu. Ondan sonra hörmət pərdəsi yırtıldı və toxunulmazlıq aradan qaldırıldı. Bəli, bu bir müsibət və bir təziyyədir ki, Allahın kitabı onun ölümündən və yoxluğundan qabaq sizi ondan agah eləyib və buyurmuşdu. Əfə immatə, əv qutilə inqələbtum ələ əqabikum. Axı Allah təbarək və təala Ali İmran surəsinin 144-cü ayəsində buyurub, Mühəmməd bir peyğəmbərdir, ondan əvvəl də peyğəmbərlər gəlib gediblər, bəlkə o öldü, cəmaata deyir Ali İmran surəsinin 144-cü ayəsində. Ay cəmaat, peyğəmbərin yanında indi iman göstərsiniz, birdən peyğəmbər öldü, ya da öldürüldü, siz dininizdən dönəcəksiniz. Halbuki geri dönən şəxs Allaha heç bir zərər yetirməz. Tezliklə Allah şükür edənlərin əzrini verəcək. Xanım Zəhra buyur, Allah sizə əvvəldən xəbər vermişdi, bu Peyğəmbər öləcək. Nə tez dininizdən dönürsünüz? Allah buyurur, Peyğəmbər ölsə dininizdən dönəcəksiniz. Əbu Bəkir Cəvhəri deyir, Muhammed ibn Zəkəriyyə, Muhammed ibn Zəhakdan, o da Hişam ibn Muhammeddən, o da Ərana ibn Həkəmdən mənə nəql etdi ki, elə ki Fatimə öz sözlərini Əbu Bəkirə dedi, Əbu Bəkir çıxdı mənbərə, mənbərdə idi zaten. Əvvəlcə Elhamdülillah dedi, Allaha tərif dedi, Peyğəmbərə salavat və salam göndərdi, dedi, ey ən seçilmiş qadın, indi cəmaatın qarşısında istəyir bir üzr istəyirəm, öz əməlin üstünə pərdə sala, ey seçilmiş qadın, ey ataların ən yaxşısının qızı, sənin atondan yaxşı kişi yoxdur, Allah and olsun ki, mən dedi, rəydən çıxmamışam, yalnız onun fərmanını yerinə yetirmişəm, qoruqçu öz əhlinə yalan deməz, sən sözünü, səsini çatdırdın və danışığında sərtlik elədin, ya Zəhra, sən sərt danışdın. Allah məni və səni bağışlasın, xanım Zəhraya deyir, subhanallah. Mən Peyğəmbərin minik, şəxsi əşya və ayaqqablarını Əliyə təslim etmişəm. Əbu Bəkir deyir, əgər miras yoxdursa, niyə verirsən Əliyə? Miniyin, Peyğəmbərin miniyin, şəxsi əşya və ayaqqabların Əliyə təslim eləmişəm. Və niyə Əliyə verirsən? Demək, bu kişiyə ən yaxın olan Əlidir ki, Əliyə verirsən də. Amma başqa şeylər barəsində mən özüm Peyğəmbərdən eşitdim ki, Peyğəmbər buyurdu, biz Peyğəmbərlərdən simuzər, torpaq, ev, mülk və su irs aparılmaz. Bəlkə bizdən iman, hikmət, elm və sünnət irs aparlar. Mən verilən fərmana əməl etmişəm və Rəsulullaha xeyirxahlıq eləmişəm. Mənim
Allahdan başqa tövfiqim yoxdur. Ona təvəkkül etmişəm və ona pənah aparıram. Hud surəsinin 88-ci ayəsini oxudu. Əbbəkir Zöhər deyir, Hişam ibn Muhammed atasından rivayet edir, deyir ki, deyilmiş Fatimə Əbu Bəkirə buyurdu. Ümmü Əymən şahiddir ki, Rasulullah fədəyi mənə bağışlamışdır. Şahidim var, Ümmü Əymənin yanında atam mənə bağışlayıb o bağı. Əbu Bəkir dedi, ey Peyğəmbərim qızı, Allah'a and olsun ki, Allah Taala'nın yaratdıqlarından mənə Peyğəmbərdən, yəni sənin atandan əzli yoxdur. Atan dünyadan köçəndə istəyirdim ki, göylər yerə tökülsün. Allah'a and olsun ki, mənim üçün sənin fəqirliyindənsə Ayşənin fəqirliyi yaxşıdır. Ayşə də qızıdır da. Bəli, onda sən təsəvvür edirsən ki, ağların, qırmızıların haqqını qaytaran mən sənin, yəni Peyğəmbər qızının haqqında zülm edirəm. Sən belə düşünürsən mənim haqqımda. Bu Peyğəmbərin deyil, bütün müsəlmanların malıdır. Xanım Zəhra deyir, şahidim var, mənim deyir, yox. Peyğəmbərin deyil, bütün müsəlmanlarındır. Peyğəmbər onun gəliri ilə kişilərə mini alırdı. Onu Allah yolunda büdcə edirdi. İndi o dünyadan getdikdən sonra mən də onun etdiyi kimi rəftar edirəm. Fatimə dedi, Allah'a and olsun bir daha səninlə danışmayacağım. Səndən narazıyam, heç vaxt səninlə danışmayacağım. Əbbəkir dedi, Allah'a and olsun ki, mən sənin barəndə əsla pərişan edici sözlər danışmayacağım. Fatimə buyurdu, Allah'a and olsun ki, sənə Allah'dan nifrin edəcəm. Əbu Bəkir dedi, Allah'a and olsun ki, sənə Allah'dan alqış edəcəm. Sənə dua eləyəcəm. Fatimə ölüm ayağında vəsiyyət elədi. Əbu Bəkiri mənim namazıma buraxmayın. Məni gecə ilə dəfn eləyin ki, Əbu Bəkir mənim namazımda iştirak eləməz. Bayaqları oxuduq ki, Fatimə kimdən razı olsa Allah ondan razıdır. Hökm eləyin. Abbas ibni Əbdülmüttəlib ona namaz qıldı. Onunla atasının ölümü arasında 72 gecə fasilə oldu. Bunu İbn Əbdülhədin, sünni alimin yazdıqlarını oxuyacağım sizə. Əbu Bəkir Cəvhəri deyir, Muhammed İbn Zəkəriyyə mənə, Cəfər İbn Muhammed İbn Əmarənin sözlərindən elə birinci rəvayətin sənədi ilə rəvayət elədi ki, indi ikinci bir rivayət deyir, eyni o rivayətə oxşayır. Əbu Bəkir Fatimənin sözlərini eşitdikdə ona ağır gəldi və minbərə qalxıb dedi, cəmaat, bu hər sözün dalıca getmək nə deməkdir? Nəyə zəhranı eşidirsiniz? Cəmaat ağlaşır xanım Zəhranın sözünə, dedi, bu nədir hər eşitdiyi sözün dalıca gedirsiniz? Bu arzular Rəsulullah zamanında harda idi? Diqqətli olun, hər kəs eşitmişsə desin və hər kəs şahidli edirsə şəhadət versin. Bilin ki, o, Əli əleyhissalamın dalıca danışır. Məazəllah, əstəğfurullah Rəbbi və ətubulə. Əli əleyhissalamı işarə eləyir. Əbu Bəkirin sözünü yazırlar. O bir tülküdür, Əmirül Möminsin deyir. Quyruğu onun şahididir, Əlinin şahidi yoxdur. Hər fitnə ondandır, fitnəni o salır. O deyir ki, qoyun əvvəlki fitnə və pərişanlıq qayıtsın. Qohumlarının bədəxlaqlığı ona xoş saydıqları ümmü təhal kimi zəif adamlardan və qadınlardan kömək alır. Yəni, Zəhranı çıxardıb qabağa ondan kömək istəyir. Bilin ki, əgər mən istəsəm, deyərəm. Zor tətbiq edir. Mən istəsəm, deyərəm. Və əgər desəm, aciz edərəm. Onları aciz eləyərəm. Lakin mənə toxunmayana qədər sakit qalacaqam. Sonra isə üzünü Ənsara tutub dedi. Ey Ənsar, sizin alçaqlarınızın sözləri mənim qulağıma çatıbdır. Siz Zəhranın haqqını müdafiə edirsiniz. Alçaq adlandırır Ənsarı. Halbuki Peyğəmbərin əhdini riayət etməyə ən layiqli adamlar sizdərsiniz ki, o sizin yanınıza gəldi və siz ona kömək elədiniz. Bilin ki, mən layiq olmayan adama ağız açmaram. O minbərdən düşdü, Fatimə evinə döndü. Burada İbn Əbilhədid deyir, mən Əbu Bəkirin bu sözlərini qovumun başçısı Əbu Yahya, Cəfər İbni Yahya İbni Zeyd Bəsriyə oxudum və ona dedim ki, Əbu Bəkir kimə işarə eləyir? Deyir ki, o tülkü deyəndə kimi işarə eləyir? Dedi, işarə deyil, açıq-aşkar deyir. Dedim, əgər açıq-aşkar desəydi, səndən soruşmazdım. Güldü və dedi, o Əli İbn Əbi Talibi deyir. Dedim, yəni bütün bu sözləri Əli üçün deyib. Dedi, bəli, oğlum, padişahlıq məsələsidir də. Soruşdum ki, bəs Ənsarın sözü nə olmuşdu? Dedi, onlar uca səslə Əlinin adın dillərinə gətirdi və ona beyət etməyə çağırdılar.
Və Əbu Bəkir deyir, hökumət işlərinin pozulmasından qorxurdu. Əbu Bəkir Cövhər deyir, Muhammed ibn Zəkəriyyə Ayşədən, o da atasından, o da əmisindən mənə nəql etdi ki, Fatimə Əbu Bəkirə söz deyən kimi əvvəlcə Əbu Bəkir ağladı və sonra dedi, ey Allahın Rəsulunuz, atandan dindar və dinar və dirhəm irs aparılmaz və buyurmuşdu ki, peyğəmbərlərdən miras aparılmaz. Fatimə dedi, fədəyi peyğəmbər mənə bağışlayıb. Əbu Bəkir dedi, buna kim şahiddir? Əli ibn Əbi Talib və Ümmü Əymən gəlib şəhadət verdilər. Dedilər, biz şahidik. Əbdürrəhman ibn Of gəlib şəhadət verdi. Dedi, peyğəmbərin fədəyin gəlirini bölmüş, üzr istəyirəm. Əli əleyhissalamdan Ümmü Əymən gəldi, dedi, bu Fatimənindir. Görmüşük Fatimiyə verib. Ömər ibn Xəttab və Əbdürrəhman ibn Of gəldilər şəhadət verdilər ki, peyğəmbər fədəyi bölüb. Əbu Bəkir dedi, ey Allahın Rəsulunun qızı, sən, Əli, Ümmü Əymən, Ömər və Əbdürrəhman hamız düz deyirsiniz. Belə ki, bu belə sənin malındır. Peyğəmbər fədəyin gəlirlərindən sizin yemək, içməyiz və geyimiz üçün lazım olanı verdikdən sonra qalan hissəsini bölüb və bir qrupa Allah yolunda mini alıbdı. İndi sən onunla nə etmək istəyirsən? Fatimə dedi, atam gördüyü işləri görmək istəyirəm, mənimdir. Əbu Bəkir dedi, Allah sənin şahidin olsun ki, mən də elə sən haraya xərc edirsən, oraya xərc edəcəm. İbn Əbil Hədid deyir ki, Əbu Bəkir Cohəri deyir, Əbu Zeyd, Əbu Bəkir ibn Əbi Şeybədən, Muhammed ibn Əfzəldən, Vəlid ibn Cəmiddən, Əbu Tufeyldən bizə nəql etdi ki, o deyirmiş, Fatimə Əbu Bəkirə xəbər göndərdi ki, Peyğəmbərdən sən miras aparırsan, ya mən ətərisü əbakə və ənələris, sən atondan irs aparırsan, mən atamdan irs aparmıram. Fatimə dedi, xeyr, ailə üzvləri irs aparırlar. Əbu Bəkir dedi, ailə üzvləri. Fatimə dedi, bəs Peyğəmbərin payı necə oldu? Əbu Bəkir dedi, mən özüm eşitdim ki, Peyğəmbər burada Allah öz Peyğəmbərinə bir ruzi nəsib elədi. Subhanallah. Üzr istəyirəm, inşallah 4-5 dəqiqə bu xütbəni qurtarım ki, haqqı ödənsin. Sonra Allah Teala onu qəbzruh etdi və o ruzini Peyğəmbərdən sonra hakimiyyətə gələn adam üçün qərar verib. Peyğəmbərə çatan ondan sonra hakimiyyətə kim gəlsə onundur. Peyğəmbərdən sonra hakimiyyətə mən gəlmişəm. Mən istəyirəm onu müsəlmanlara qaytaram. Fatimə buyurdu, sən Peyğəmbərdən nə eşitdiyini yaxşı bilirsən. İbn Əbil Hədid deyir, bu hədis qəribə bir şey nəzərə çarpır. Bu hədisdə qəribə bir şey nəzərə çarpır. O da budur ki, Fatimə Əbu Bəkirə xəbər göndərir ki, sən Peyğəmbərdən miras aparırsan, yoxsa onun ailəsi? Əbu Bəkir dedi, əlbəttə ailəsi. Bu özü sübutdur ki, Peyğəmbərdən irs aparmaq olar və ailəsi ondan irs aparır. Bu isə Əbu Bəkirin özünün nəql etdiyi, biz Peyğəmbərlərdən irs aparılmaz sözü ilə açıq-aşkar müxalifdir. Sonra əlavə edir ki, bu məşhurdur ki, Əbu Bəkirdən başqa irs aparılmaması hədisini heç kəs nəql etməyibdi. Yəni, Əbu Bəkirdən başqa heç kim deməyib ki, Peyğəmbərlərdən irs aparılmaz. Bu hədis Əbu Bəkirdəndir. Əgər Peyğəmbərdən irs aparılmırsa, onda onun şəxsi əmlakının minini və ayaqqablarını Əli əleyhissalama niyə təhvil verdi Əbu Bəkir? Bu, özü-özünə böyük iraddır. Çünki Əli heç Peyğəmbərin varisi də deyildi. Əgər o Əlinin varis olmağını zənn etmək, onlar cəhətini nəzərə alaraq və irs aparmamaq hədisinin də olmadığını fərz edərək, onları ona təhvil vermişdi desək, yenə də bu iş caiz deyildir. Çünki Əbu Bəkirin nəql etdiyi xəbər Peyğəmbərdən istər az olsun, istərsə də çox irs aparmağı rədd edir. Nəhayət bu bəhsin sonunda İbn Əbil Hədid deyir, özüm Bağdadda qərb dilləri müəllimi olan Əli ibn Faruqidən soruşdum ki, Fatimə salamun əleyhə dediyində doğru idi mi? Həmin Əli ibn Faruq dedi, bəli, Fatimə doğru idi. Dedim, niyə Əbu Bəkir o doğru dediyi halda fədəyi ona təslim eləmədi? Gülümsəyib, hörməti, şəxsiyyəti və azacıq zarafatlarına uyğun olan çox lətif bir cavab verdi. Dedi, əgər o gün Fatimənin iddiası ilə fədəyi ona qaytarsaydı, sonrası gün öz həyat yoldaşı üçün xilafət iddia edəcəkdi. İndi bildiniz, fədəy davası deyildi bu. Niyə fədəyi vermədi? Sünni alimi Faruqi deyir ki, fədəy zəhranındır, Əbu Bəkir vermədi bilə-bilə. Deyirdim, səbəbi nədir? Dedi, fədəyi o gün alsaydı, Sabah xanım Zəhra Əbu Bəkirə deyəcəkdi, düş yerə Əlinin dora. Əmir-ül-Möminin Allahın vəlisi, Peyğəmbərin vəssidir. Əbu Bəkiri məqamından kənar edəcəkdi və daha Əbu Bəkir üçün heç bir bəhanə imkanı qalmayacaqdı. Əbu Bəkir qızışdırdı fədəy məsələsini ki, xilafət məsələsində söz gəlməsin. Çünki onu doğrusu bilərək heç bir dəlil və şahid olmadan fədəyi ona təhvil vermişdi. Xanım Zəhranı qəbul etsəydi, bu Peyğəmbərin qızıdır və düz danışır, elə birbaşa fədəyi təslim eləsəydi, sabah o desəydi, xilafət dəlilini gərək verərdi.
Bu düz sözdür. Bu Fədəy dastanının xülasəsi idi. Bilməliyik ki, xəlifə sizdən ona görə la əsəlikum aleyhi əcrən. Allah Teala Şura surəsinin 23-cü ayəsində buyurur ki, Allah sizdən məhəbbətdən başqa bir şey istəmir. Deyir bu Əbubəkir deyir ki, Fatimə bu ayə olmasaydı səni tənbih eləyərdim. Əgər belə olmasaydı necə ola bilərdi ki, müsəlmanlar zəlum olduğu yerdə xəlifəyə nifrin olsun, o da asanlıqla bağışlasın. Amma görürük ki, Əmirülmöminin barəsində hətta adi nəzakət qaydalarında riayət etmədi və açıq aşkarı Həzrətə cəsarət edərək təxir etdi və söyüdü. Həqiqət isə budur, tarix Peyğəmbərin qızının ixtiyarında olan bir torpağın xilafət mütəvvəlliləri tərəfindən qəsifkar kimi müsadirə edildiyi barəsində olan bir hadisəni Fədəy ünvanı altında qeyd etmişdi. Deyildiyi kimi, Rəsulullahın qızı da öz haqqını və mülkiyyət yoxululmazlığını müdafiə etmək üçün öncə Peyğəmbərin hədiyə və bəxşişi mövzusunda ortaya atdı. Lakin xəlifə bir iddia üçün şahid tələb elədi. Amma bizim üsulü qanunumuz var, yəd qanunu var. Mal kimin əlindədir, hökm eləyəcək hakimiyyət onundur. Lil əlbəyinətü lil müddəyi, iddiaçı şahid getməlidir. Amma bu, əlində malı olandan şahid istədi. Bu da üsulü qaydadan səhvdir. Neçə dənə iradlarımız var, qalır bunları oxumuram, gəlirəm bir dənə sözlə, xütbəni heyf olsun ki, çox deməli sözlərimiz qaldı, vaxt tükəndi, bir dənə sözü ərz eləyirəm, sözümü qurtarıram. Axı, eşidibsiz xanım Zəhra Səlamullə Əleyhə gəlinliyim verib yoxsula. Eşidibsiz ya yox, gəlin gedəndə yoxsul dilənçi gəldi dedi, paltarım yoxdur. Xanım Zəhra çağırdı alacaq, öz gəlinliyim verdi. Eşidibsiz insan surəsində ki, yut'imun et-ta'am ala hubbihi miskinan və yetiman və asira. Öz yeməklərini 3 gün oruç tutdular, bu ailə yeməyin verdi. Yetimə miskinəsi, bunu da bilirsiniz də. Bəs necə olur ki, bu dünyada öz gəlinliyim belə verən, ağzının tikəsin verən Zəhra fədək davası edir. Niyə bu bağı istəyir? Deyərdi getsin də. Bilirsiniz niyə? Çünki bunlar maddi insanlardır. Qarşı tərəf maddi insanlardır. Bunlar mənəviyyətdən xəbər yoxdur. Onlar maddi insan olduğuna görə maddi sübutdan yapışıb. Əgər mənəviyyətdən zərrə qədər xəbərlər olsaydı, xanım Əmirülmöminin vilayətindən danışardı. Axı xanım Zəhra niyə ağladı dünyanın dörd ağlayanından biri oldu? Hə, kamil insan dünyada ağladı, o dünyanın kül oldu başına. Axı bu kamil insan neynəsin? Bayaq kamilliyin hardan dediyi bilirsiniz. Getdi qapıları döydü, əlinin müdafiəsinə çağırdı, gəlmədilər. Sənəd gətirdi, şahid gətirdi, çıxdı müdafiə elədi, olmadı. Yer bir dənə qaldı, gördü yer. Fəqət ağlamağı, ağlamaqla etiraza qaldı. Kamil insan ağladı, kül oldu həmin zamanda, həmin cəmiyyətin başına. Xanım Zəhranın vəsiyyəti bu günə qədər hələ bizdə xanım Zəhranın göz yaşı. Yarı davam eləyir. Cümə günüdür, mən zikri müsibətə işarə eləmirəm. Mən qohəri nabəm, məhəki neynirəm, oğlum. Göylərdə bağım var mənim, fədəki neynirəm, oğlum. Göylərdə bağım var mənim, fədəki neynirəm, oğlum. Qismət bu idi, küçədə mənə şillə dəysin. Qorxum bu idi, dəyməsə oğlum, sənə dəysin. Birdən oğul Həsən qorxdum, mənə yox, sənə dəyərdi o şillə. Allah and verirəm İzzət Zəlalı hörmətinə, cürət edib Peyğəmbər qızına əl qaldıranların Allah İmam-ı Zəman əliyinə intiqamını alsın inşallah. Onlardan xanımın qisasını alsın inşallah. Allahı and verirəm İzzət Zəlalı hörmətinə, xanım Zəhranın gizlin qəbrinin ziyarətini bizə nəsib eləsin. Ölənlərimizi xanım Zəhradan və övladı Zəhradan ayrı salmasın. Günahlarımızı xanım Zəhraya bağışlasın. Qalanlarımızı səlamət və doğru yola hidayət eləsin. Xanım Zəhranın din şünaslığın, xanım Zəhranın ismətin hamamıza ruzi nəsib eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahus-samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad.